Deməli, gəlin birinci məsələni bir-birindən ayıraq. Sələflərin tanınması, demarkasiyası, delimitasiyası, Zəngəzur koridorunun açılması, 7 rayonun Qazaxdan və Kərki, 7 rayonun 7 kəndin və Kərki kəndində Sədərək tərəfdən Azərbaycana qaytarılması. Bu bir blok mövzudur. Sülh müqabiləsi və başqa bir mövzudur. Sülh müqabiləsi uzun çəkə bilər, onun hazırlanması və bu məsələlər həll olunmadan biz onların başının üstündən sülh müqabiləsinə keçə bilmədik. Sülh müqabiləsində artıq gərək əvvəldən o bizə adımlar atılsın ki, sülh müqabiləsi də imzalansın. Bu bir. İkincisi, bilirsiniz, mənəcəşin o ermənilər bu konstitusiyanı bəhənə gətirirlərsə, öz qanunlarını, bu bir bəhənədir. Misal üçün, o 7 kəndin Azərbaycana qaytarılması, ona heç bir konstitusiyalarına onların adiyyəti yoxdur. Bu kəndlər onlar zəbt edilir, Azərbaycan torpaqlarıdır, qaytarılmalıdırlar. Kərki qəsəbəsində. Zəngəzur koridoru, bu yollar bərpa olunmalıdır, bunun da ermənilərin konstitusiyasına heç bir adiyyəti yoxdur. Bu eseri dövründə fəaliyyət göstərən bütün o yollar, kommunikasiyalar açılmalıdır və onlar buna getməlidir. Qalır bu sərhədlərin demarkasiyası və delimitasiyası. Aydın üçün bu proses özü uzun illər çəkir. Bizim hələ Gürcüstanla aramızda 70% sərhədlər demarkasiya olunub, 30%-ı qalıb. Bir çox ölkələr var ki, onların da arasında sərhədlərdə elə yerlər var ki, onunla bağlı hələ demarkasiya, delimitasiya prosesləri hələ başa çatmayıb. Amma burada vacib məsələ nədir? O prosesə başlayanda artıq müəyyən bir razılıq əldə olunur, saziş imzalanır. Nəyin əsasında o proses gedəcək? Bizim üçün vacib olan odur. Onun son nöqtəsi ola bilər ki, neçə ildən sonra biz ona nail olacaq üçün bütün sərhəd boyu demarkat olur. Əsas olduğu üçün onunla razılığa gəlmək lazımdır ki, bu Sovetlər Birliyi dövründə mövcud olan sərhədləri hər iki tərəf tanıyır və onun da üzərində demarkasiya proseslərinə başlayır, delimitasiya məsələlərinə başlayır və bununla da bağlı müəyyən bir komissiyalar yaradılır və s. Ermənistan buna getmək istəmir. Bu, quru deklarasiyaya getmək istəmir. Sovetlər Birliyi dövründə mövcud olan sərhədləri tanımaq, o demək üçün Qarabağ Azərbaycanın daxilindədir, Qarabağ Azərbaycanın torpağıdır. Bunu etiraf eləmək deməkdir. Bilirsiniz? Ermənilərdən də bu mərhələdə Moskva da, hətta dedim Makron da bu vaxtda danışıb, Azərbaycan da bizə indi lazımdır ki, onlar prinsipçə razılıq versinlər və imza atsınlar ki, nəyin əsasında bax, bu demarkasiya, delimitasiya prosesi gedəcək. Ondan sonra o geçsin, neçə il gedir, geçsin. Əsas olduğu üçün onlar bizim sərhədlərimizi tanımalıdırlar, rəsmən bunu bəyan etməlidirlər. Bunun da əslində qalsa onların konstitusiyasına birbaşa adiyyatı yoxdur. Ermənistan BMT üzv olanda da, ATƏ-də üzv olanda da, hətta bu Müstəqil Dövlətlər Birliyi MDB-yə daxil olanda da Almatı deklarasiyasına imza atıb ki, orada konkret göstərilir ki, o mövcud sərhədlərin əsasında bu dövlətlər bir-birini tanıyırlar. Azərbaycan da MDB-nin üzvüdür. Ermənistan da MDB-nin üzvüdür. Ona qalsa, erməni tərəfində kimsə dura deyə bilər ki, biz bir dəfə bunu artıq tanımışıq. Onun əsasında biz MDB-yə daxil olmuşuq. Ona görə də biz bunu bir daha bu adımı atırıq və onu tanıyırıq. Bizə bu proses lazımdır. Və mənə elə gəlir ki, orada o Putin Azərbaycan prezidentinə təşəkkür elədi, minnətdarlığını bildirdi ki, o kompromislərə kompromis yolları tapır. Mən elə gəlir ki, o başqa şeyi nəzərdə tuturdu. Həmin görüşdən iki gün əvvəl Azərbaycan prezidenti bu Zəngəzur koridorunla bağlı çıxışında vacib bir məqama toxundu. Orada başqa yollardan da söhbət düşmüşdü. Ermənilər, misal üçün, Qazax-İcivan tərəfə gedən o yolların da açılmasını təşrif edirlər. Onlara daha sərfəlidir elə bil ki, elə başqa yolları, Gürcistana gedən yollar da Azərbaycanın ərəsindən bir qismindən keçir. Azərbaycan prezidenti çox düzgün və çox məntiqli bir
bu məsələyə şərh verdi. Dedi ki, bütün kommunikasiyalar eyni vaxtda açılmalı. Bizim üçün vacib olan Zəngəzur koridoru, biz daha çox ondan istifadə edəcəyik. Ermənilər daha çox istəyirlər, məsəl üçün, İcivan-Qazax yolundan istifadə etsinlər, oradan dəmir yoluna çıxış edilər. Onların üçün. Ancaq eyni vaxtda bütün kommunikasiyalar açılmalıdır. Və bu, Azərbaycan Prezidentinin bax, bu bəyanatından sonra, bu sözlərindən sonra, iki gündən sonra Putin onu Kremlda qəbul edəndə ona təşəkkürünü bildirirdi ki, kompromislər də tapılır və mən gərçinə həmin o məsələni nəzərə tuturdu ki, Azərbaycan Prezidenti bütün kommunikasiyalarının eyni vaxtda açılmasını vurğuladı və ermənilərin bütün bəhanələrini əldən aldı.